Sağlam qida sağlam gələcəkdir. Buna görə də Səbət sizə 100% təbii kənd məhsullarını təklif edir. Əlaqə nömrəsi 070-550-2220. Ünvan 9-cu mikrorayon Mircəlal küçəsi 121H. Azərbaycanda istənilən yolla, eyni zamanda hərbi yolla öz torpaqlarını azad etmə hüququ var. Bunu Türkiyə ordusunun təqaüddə olan general-leytinantı, milli təhlükəsizlik məsələləri üzrə ekspert Ermağan Kuloğlu deyib. Ekspert Azərbaycanın öz torpaqlarını hərbi yolla azad edə biləcəyinə əminliyini ifadə edərək, Ermənistanın da bunu gözəl bildiyini diqqətə çatdırıb. O qeyd edib ki, Ermənistan Silahlı Qüvvələrinin Azərbaycana qarşı təxribatı yeni hal deyil. Və bu təxribatlar davam edəcək. Türkiyəli ekspert onu da əlavə edib ki, Ermənistan davamlı olaraq silahlanmaqda davam edir və bununla da sanki Azərbaycana güc nümayiş etdirməyə çalışır. Yəni demək istəyir ki, Azərbaycan işğal altında olan torpaqlarını azad etmək məqsədi ilə hər hansı bir əməliyyat keçirməsin. Sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun.